Gelişin sponsorları: Ruski Vkus, Kızıl Kuyu Limonatları, Patron Günabahan Tumları. Bu da bizim doğma Bakımızdan 750 kilometre aralığında yerleşen Batabatı, Duzdağı, Badamlısı, qonaqpərvər əhalisi və gəzməli-görməli yerləriylə məşhur olan Doğma Naxçıvanımız. Qəhrəmanlarımız Şəmi və Şöşünün bu dəfəki sərgüzəşləri Muxtar Respublikada baş verəcək. İstirahət adıyla bura gələn xalı oğulların başına görün nələr gələcək. Sen benim canım, burada benim şekilim. Yine şekil, yine şekil. Instagram'a koyacağım. Hala. Bir yandan da, bir yandan da belanısına fonda. kardeş. Hala, hala. Bir tane de seni, bir tane de seni. Ne indirem ben şekili? Ay, bir tane selfie naz. Bir tane selfie naz. Gel bura görüm. Düzeltti yine giz kostümleri. Hardan tapırsan sen bu Vasif Məhərrəmlinin kostümlerini? Yok, bu adım varsa gelince giyir. Eşitsen mi? Çöşü, bir haftadır, bana dikkatle kulak as. Bir haftadır, ben küçelerdeyim. Bir haftadır Irak, İran, Suriye, Küveyt, ne bileyim ha, da ülke kalmadı. Sen gezdirdin beni bir tane bu köhnə maşından ki, seni aparıram Antalya. Han Antalya, ben bir haftadır çinmirəm, yuyunmuram, dişlerimi sürtmirəm. Bir haftadır ben çöllerdeyim, çöllerde. Yol uzaktı, ne alırım ben? Ay kişi, neyini sen Antalya'nı, Türk kimi, Naxçıvan. Gel bak, çektin Antalya'ya, düştün Antalya'ya. Bütün hamısı turistler, dillerini bilmirsən. Göz kaç eləyirsən kızlara, Ukraynalı, Brandinkalara. Onlar da patxot vermir. Kalırsan deyim. Onu özür bilirəm, o şeylere girişmə, yaxşı. Orada rahatlıktır, istedən qıvrıla yata bilmirsən. Mən sənə deyim, Naxçıvan. Yayı yay, kışı kış. Göycə alçası, ay kişi. Hələ bəyək gələndə, o provokatorda, o telefonda baxırdım. Nədə? Provokatorda. Navigator, çöşü, navigator. Hələ mən öndür, navigator. Navigatorda baxdım, burada bir dənə ada var, ay kişi. Üzür. Özüm ölüm, onun üstündə bir dənə qəşək şəkil. Instagram, Instagram. Çöşü, bax, həmişə deyirəm sənin bu sözlərini aldanmayacağım, amma yenə də bu şirin dilin var ha səndə. O şirin dilinə aldanıb gəlmişəm yenə də bura. Burada sən təbiətin qoynunda elə dincələsən. Amma gələcəkdə buradan Antalya gedəcək, düzdür? İndi ona baxarıq. Baxarıq, yox, kartda bizə nə qədər pul var? Kartda, pul var yoxmuzu yığmışam, ora. Onun adını çəkdir. Ay şey. Yenirdi bu apel, maket, bahçılık apelleri. Bir kimi kalırdık da yaşlıydık da maşında. Pul neden ötürdük, her izlemekten ötürü. Gül kimi, bu elə belə apel döyə ki.
Rovna 9 ulduz oteldir. Ay yok ne azması dalı 9 ulduz otel olur ki. Şəmi bax sən öl, mən ölüm 9 ulduz oteldir. Özdə hər mərtəbəsində tualeti, hamamı. Bax. Liftdən çıxırsan baseyn, istəyirsən gitsin. Nə danışırsan? Heç bilməsən təbii olur. Ölürsən də bu yalandan sənə vurmaqları. Get, get sənə bilirəm. Ümid olmasan məndəki karta, nədir Şəminin kartında pul var. Onu da sözünə təsir. Onu görə gətirirsən məni bahalı sənə. Salam. Gəl otur burada yeni qolunu qıçını sındıracaqsan. Keçin dəfə kimi gəldi Naxçıvanın ortasında semaç qaxtar. Gəl bura şöşü. İdman eləmək lazımdır. Daha səhər durdun idman. İdman. Qoy sən gəlim. Zaftırka qəşəng bizə bir dənə zaftır. İdmanı elə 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 sonra axırda otur ye iç təzədən kökər. Alo. Salam Mələk xanım. VIP lüks otağa deməli neynisiniz? 2 dənə tiyələhli yupi doldurursunuz. Yupi yoxdur. Onda gicişdəni yağda qızardırsınız, üstəkidən də yumurta vurursunuz, qəşək göndərin. O da yoxdur. Onda belə eləyin də, səhər-səhərdir. Yüngül, qəşək dana dırnağından bizə xaş, gün ortaya da umat. Bu nə tanat eldə, o yoxdur, bu yoxdur. Belə kırılar doxquzuldur. Nə deyirəm, deyirsən yoxdur. Yoxdur, yoxdur. Yala danışa, bunu dinləsən bilər. Alo. Mən çox üzr istəyirəm xanım. İndi biraz yol gəlmişik, bir həftədir yollardayıq. Sürücümdür, biraz streslidir. Deməli bizim otağa zəhmət olmasa 2 ədəd mojito. Bəli, alkoqolsuz. Ondan sonra steak var sizdə, steak. Orta qızarılmış steak. Daha sonra isə şöşü. Başqa kokteyllərdən zaten rəyin nə istəyir? Bir de ki, sveji vujitı sok. Çiçeklerini şey yazak kaz ediyorsun. Oldu. Neçə dəqiqə gələr xanım? Bir dəqiqə özür istəyirəm. Kimdi? Hadi gel göre. Geldi, sağ ol. Biz sən əlindən hara qaçaq? Burada da sən. Bu sürpriz. Gəlmişik istirahətə bura bax. Sən burada nə edirsən? Ay şoşu, Ayşəm, nə edirsən? Dayı qurtardı bey, dayı bilir ka, uşaq söhbətlər. Ay dayı, bilir ka, uşaq söhbətlərdən dayı qurtardım. Hala pulba qazanamda. Bax, xoruz aftan deyəcən gedir. Çiçək namı. Arıq yoxdur çiçək. O sən gedir, götürmürəm. Hala üçün, sən hara, halallıq hara, gicic danışırsan sən bura, sən. Bilirsən nəsən, 100% kimsə göndərib, aqsaqqal zat göndərib ki, ged onlara nəzarət edə orda. Ya. Sən bilirsən, yeməyə. İş, pul. Nə, iş. Bizə nə gətirmişsən yeməyə? Pul xalabudur, hələ ki. Aha. Sizdə bilirsən nə pişdirir, hə? Nə? Lüt dolma, lüt. Lüt nə? Lüt dolma. Lüt dolma. Lüt dolma. Lüt Bəh, bəşdi gicic danışdın sən burda. Yaxşı yadmalıydı, özdə sən içəridə olmalıydın axı. Bu yaxınlarda bizim uşaqlar dedilər ki, bu şirini tutub basırlar içəri şamaxıda. Götürüb şorun, götürüb şorun içəri ay köşü. Xaş-xaş qatıb, nə qatıb, nə qatıb, nə qatıb, bu. Sən nəymişsən, Ya darışlamız olub. Biz 200 nəfər mütəşəkkil cilatçılar idi. 200 nəfər. Komand olur ya. 200 nəfərdən birinci məni tutdular birinci. Dedilər ki, səni döyüb salacaq dürməyə. Məni ya! Məni dərsindən beşə baxır. Əmi sənə bilmək. Məni. Ara qoy pencəyin cibinə. Getdilər onları tutdular. Mənə qaçdım gəldim. İndi baba ben cicəm, uzun qulaq, dədiyən. Sən də bilirsən nələr var. Hamısını qoymuşsan bagaja. Hamısını. Mənə bax, siz bura niyə gəlmişsiniz? Sən də mənim, siz bura vaxtınız. Bax, bu var ha, bu. Əzlaf gədər. Bu dedi ki, Ayşəmim. Min maşına, benzin mənlik, yev tutmək mənlik, postlar. Pul götür özündən, o kartını götür. Gedək Antalya'da istirahat elə, dedi mənə şoşu. Pul var buna, gəl, turaq, bəlkə samolyotla gedək. Dedi, yox, bunun ləzzəti maşınla getməkdir. Bir həftədir bax bu əclaf məni gəzdirir. Suriya, İran, İraq, bütün dünyanı bütün Ərəb ölkələrini gəzmişik. Bütün nə bilmə, hər yeri gəzmişik. Axıra gətirib Naxçıvan çıxarıb ki, ala. Ye, istirahət buymuş. Eliyin, bir-biri buna. Eliyin, burada da var gözəl yerlər, istirahət eliyin. Amma gəlmişsiz bura, pul qazanın. Biznes, burada bir səhnələr var, pul qazanmaq. Görürsən, Şəmi, mən deyəndə inanmırdım. Burada var, avtomobil zavodu, çörək zavodu, ferma. Biz sənlərə girişin, düzüm qoşum, sizə hamısı dost danışıqdır. Düzüm qoşum, axtarım yox deyir. Hamısını danışıq, pul qazanın, onu gedin qabağa da. Şəhəyir. Gələn, hələ gəlmişkən pul qazanın. Şəhəyir, mən gəlmişəm, istirahət adıyla çıxmışıq Bakıdan.
İsrail'e dinan çıkmış yok. Sen beni... İş mi iş, boş şeyler. Dur dur dur. Lan şu kardeşlik edin. Ha dur da bildin. Ne var mı yok? Ha dur. Bana bak. Bir tane mesaj da şuna tamam. Sen şu yakışırsan. Bir tane mesaj ver işe ne var mı yok. Pul aşağıdayım. Sen gel. Dur bas bana. Dur bas bana. Dur bas bana. Dur gelmiş gelmiş. Dur ha tamam ya. Ya da onun adama hayır gelir ha. Ha o türücü ya da burada elebede gelmiyor. Ben seyahat yerinde Çin'e Aksıman'da pul var. Sen bana inanmırdın. Ha burada sanayi obyektler var. Ha burada sen pul kazanmak olar. Şemi pul. Şöşe biz pul kazanmak için yok pul kazanmak için gelmişik buraya. Yadında sakla. Ha yolla gelirsen kabağıma pul çıkıp götürmeyeyim. Ha yendim gigi meselelerin çekiliyor. Ha yendim başını çekiliyor. Bir tane kane içtim bir tane de burada bir biznes. Sonra gideyim ben de burnumunuzu göynüyor. Ha. Şemi dur dur yürekten de yiyek gidi. Orada doğulmuşam. Orada da balasıyam, mən fəxr edirəm ki, Naxçıvan balasıyam. Harada doğulmuşam, orada da qalasıyam. Mən fəxr edirəm ki, Naxçıvan balasıyam. Tüm sefer ola bilər. Beş ki, beş budur da. Biz bu maşın aksamı budur da. Ay şaşı. Məli başlı zavod. Zavod, Naxçıvan, avtomobil zavodu. Beş buradır da, eşitməmişsiniz. Özə bu maşınlar bu dəqiqə bir sənəcə gedir. Parta partla su kimi. Hə? O söz var, edir. 100 sürmə, 100 yaşa. Hələ 100 sür, atam, hələ 100 də yaşa da. Hə, budur. Qulaq as. Bak, yol gedirsən. Yağışlı havada sürüşkən. Təpənin üstündən keçirsən. Hə, sopa arası gözündür. Hə, göz. Sürüşüb düşürsən çayın içinə. Nə olursan, boğulub ölməlisən, hə? Hə, bir bagaja da 3-4 dağa satırım, balaq da düşür də. Boğulub ölməlisən, ölməmək üçün neyin isən? Nəyi var, avta paduşka var? Yox, at rözündə çıxardırsan, bayraq. Ayaq altları? Üzə-üzə, ayaq altları. Üzə-üzə, aram-aram gelib çatsan mənzilə. Gülüşün, gülüşün, himdidən, bugündən gülüşün. Hə, onlar qalsın bir qırağa o cəhənnəm. Qiymətləri çox xoşuma gəldi. Şöyür, çox yaxşı, çox. Bax, material zat, özdə o YouTube-da video var ya, Ərəb şeyxi. Qızın başına pul tökürək, kilolar. Ay, sağ ol. Hə, hə, hə. Eşitmişəm, YouTube-da özüm şəxsən görmüşəm. O qıza bu maşından hədiyə istəyirəm. Nə yaxşı? Bu da, bu maşından da. Özdə buranın böyüyü mənim xalam Ha, zavodun böyüyü. Hadi yaxşı, ona birazdan da danışarıq, sən narahat olma. Ana, uzatmayın, gəl çağırın, bu da kontrakt var. Aralı dur, görüm. Eşidirsən mi? Bəlkə bundan danışaq Almaniya, oradan tappa taraf buraxaq geçsin. Doğru da, mən bağlıma baxdım. Qəşəng maşın, bura Almaniya bu maşından tappa. Amma ondan əvvəl sən bir dənə bunu test drive elə, bax, sür elə. Baxma da, indi bunun danışdıqları başqa şey ola bilər. Gördüklərimiz başqa şey ola bilər. Sən özün... Yox, sürsün, salsın suya, qursun divara. Hədi, yaxşı. Sən bunu da, sən bir dənə test drive eləyirsən. Yaxşı, test drive eləyirsən, sürürsən maşını, biraz ora bura, iki təkər zat qaldır eləyir, rutsun oy zat dartılır. Gör, bu maşın standartlara uyğundursa, mən bu dəqiqə zəng eləyim, Almaniyada Angela Merkel var mənim dostumdur, bir dəqiqə. Angela! İştin, achtın, şöyüz. Das ist fantastisch. Jule, hat bis alles in die Füße mit Honig, alles. Jule, falsch, nicht von mir. Ja, alle, herr, also. Ah, nazli fanish. Das ist fantastisch. Okay, okay, okay. So, şöyle şey, problem yoxdur, heç bir problem yoxdur. Deyir, Almaniya əslində heç bir maşın gətirə bilməz, çünki orada özlərinin monopoliyası var. Evet. Amma sizə mən danışacağım, hər bir şey həll eləyəcəm. Sizin həmin o Naxçıvanın buraxdığı maşınların biz Almaniyada satışaq buraxdıq. Şudur, şudur. Amma ondan əvvəl şöyle şey. Hə, bir dənə test drive eləyəcəm. Hala, mənə inan. Oyan bir yan olar, kontrakt, mantraq imzalayarıq, bax sonra işimiz düz gəlir. Oyan bir yana vur, cip, çıp, çırp, divara, suya gəlir, görüm. Dedim, əkisən, hinxaxo. Maşınlar getdilər, sənə haqqısa oyan bəyən mənim faizim çatmalıdır, ya. Baxın, şunu yaxşı, hə? Yaxşı, nə yaxşı? Yaxşı. Hələ, yaranda nə yaxşı deyirsən mənə? Bütün faizlər nə var, hamısı
danışdığımız kimi ya. Ondan 5-5-2. Söv, razılaşdın, tap getdin. Getdin, ey getdin, tamam. Bir sən nələr qazandırsan məndən nələr. Bana kurat edirsem səni. Haberin yok, dayı gel. Gəlmək var Şəhməlim. Gəl görüm, gəl görüm. Şəhməlim salam. Salam elək. Şəhməlim bu Ruski fikus var ha. Aha. O qədər tatlıdır ki bütün ham ondan zəxəz edir. Yaxşı görək aşırın elə şəşir bu işçilər qatları nəzarət edirsən sən? Bəli hamısını. Oğur uzat hər şey yığışdırılıb. O maaşımı kəsəndən sonra fikusucu hər yerə kompüter qoşmuşam. Kamera var çəkir. Ay sol bu mal göndərmişdik nəzarət edirsən sən? Bəli bəli yazmışam hamısı burdadır. Ölkələrin adlarını hamısını qeyd eləmişsən. Yeni Zelandiya var orada. Yeni Zelandiya bir quş. Kamboca. Ayvola. Cəbəlli Tarix Boğazı. Bey. Monako. Bo. Havay adaları. Birdəki Karlovy Vary. Ha Vary. Karlovy Vary. Ho. Ay sağ ol. Deməli Servilat, Krakovski, Dubitilski, Doktorski, Sasiskalardan hər şeydə, hər şey qarşısında. Bəli, bəli, bəli. 7 tır hərəsinə necə lazımdı yollamışam. Ay sağ ol. Birdəki o Gürcüstan demişdim, Tiflis. Ayda. Yadımdan çıxdı. O axırıncı dəfə biz şey. Hə, nə yadımdan çıxdı? Keçən həftə müqavilə bağlamışam. Mən bir dəqiqə sən al. Da da kamarcoba kamarcoba Georgi. Rodora khara. Ay ay Georgi seni gay gaçe vara. Karagat karagat. Ya okey okey şöşü. Gözlüyürler gözlüyürler tez binirsen tırın birine kalan tırlarda dalınca. Yaxşı Tiflis'ten bana zengin gelirsen ki Şemi sattım. Gözlüyürler hep tüm Gürcistan halkı seni gözlüyür orada tez o. Sponsor Ruski Vkus. Afsan, afsan. Geldim, geldim aksakal. Ne kulluk, bana türbədür kimi elə, tikə, lülə, qırmızı ağzı qaraq qızartması, nə bilim, ala, doğa, moğa, hər şey, nə istəyir, milçey, nə? Nə milçey, başın xarabdır, abedə gəlmişəm, gizgizlər istəyir. Mənə dana bastırması. Dana, hə? Kənd solpası. Kənd solpası. Nə bilim, xeyri yeməklər. Bir də... Köşə, toyuqları tut oradan. Hə, diri diri, hə? Bir də içməli, o vaxtı belə tatlı şirin sular olurdu, limonat, belə tatlı, qırmızı. Bax, sən istədin bax, qızıl quyu, bəh-bəh, o vaxtı barbariz, tərxun, duşes, nə bilim, aladay, nələr. Bax, gic-gic, kraskalı sular olmasın. Bizdə qatqı yoxdur, tərtəmiz, gətirirəm, bu neyə bax, köynəklərin yadıma çıxdı, köynə günləri, mərt, mərt, o vaxta. Soyuq, barbariz. Bəh-bəh-bəh, limonat, nə limonat? Dali, dali. Bəli, bəli. Vur, vur, axsaq qal, vur, geçsin. Sağ, sağ ol. Vur, geçsin. Son, nə lazım olsun, bir dəyə, mən sənə buradayım. Sponsor, Qızıl Quyu Limonadları. Nətər dəvəcə, çoşa. Biz Semişkadan çox hədiyə zat paylayırıq. Çox soran zat, pahalı hədiyə. Həli olmalıdır da, uduşdu Semişkalar, həli olmalıdır. Uduşdu. Bu nədir? Ə, ver, ver, bunu telefonu ver, hə, zəng eləmişdin sən bayaq. Telefonunu ver, qardaşım. Hala, qardaş, xeyirli olsun, nömrə qədək üstündə. Sağ ol, sağ ol. Hala, bunu qoy qırağa, kuponu. Şöşü. Bu kimdir, hə? Vay, ət çəkən maşın. Ver, qardaşın ət çəkən maşını da ver. Xeyirli olsun. Hərbi çəkirəm, patron tumundan ət çəkən maşını. Yaxşı, hə, yaxşı, nə oldu, hə? Elə bir televizor uzunca çəkirsən sən. Ə, bu nə kör olur, hə, ham elə sizdən hədiyə almışam. Mənim hədiyəmi verin. Tapsaran, tapsaran. Bahalı tapsaran. Hə, bunu özün evdə düzəltmisən, kompüterlə. Bu, tapsaran. Ay, sənin qızına saxlama yaraşdırır. Ha, patronda, patrondan da tapsaran çıxır. Hə, ruşka ilə bura yazmışsan, toz, soran. Yaxşı eləmişəm. Soran yazmışsan, soran. Yaxşı eləmişəm. Mənim tapsaranımı verin. Ey, soran. Tapsaran. Hə, ara verirsən, çocuq başı. Hə, bax. Qıram adam deyir. Hə, bahalı tapsaran da sən onu Mənim ona buna verir 24 ülke. Ay şöşü, ay ay, nə olsa demagog şeydi, ona tostoran verərlər. Ay, qoymuşsun da, sən də bir dənə tostorandan bizə nə olacaq, dolu hədiyə, o bitmək. Sponsor, patron Günəbaxan tumları. Səs ver, madin tapana səs ver, qaz ver. Qaqa surəti qaldır səs ver, madin tapama səs ver, qaz ver. Ala surəti artır səs ver, madin tapama səs ver, qaz ver. Qaqa surəti qaldır. Səs ver, madin tapama səs ver, qaz ver. Ala surəti artır, surəti artır. Ə,
Yenə də harada gətirmisən məni bu istidə, ay köşü? Naxçıvanda duzdağ, eşitməmisən, ay köşü? Nə duzdağ, Duzdağ, malicəvi yerdə bura. Bax, elə bil ki, getmisən Antalya'ya zağar eləməmsən. Sonra. Elə bil, bax, getmisən o Fransıya, Eiffel qülləsinin yanında şəkil çəkdirməmsən. Dubaya getmisən, elə bil, bu ərəblərlə bir dənə qəşək alver eləməmsən. Bax, nə danışırsan? Bura malicəvi yerdə, bütün hamı dünya gəlir, bura, dünya. Boh, gedə qəşək bir masajdan zaddan elətdirək ki, özünüzün. Nə masaj? Ağzımda duz dağı deyirəm, 1200 metr dərinlikdə. Ruh, nəfəs, dişin ağarması, kör bağırsaq, qara bağırsaq, ürək, ciyər, qabırqa, hamısının müalicəsi. Boy, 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 elə danışdın, elə bir ölürük biz, salam əleyküm. Doktor, çox sağ olun, mən sizdən çox razıyam. Mən özümü çox gözəl hiss edirəm. Yaxşısan? Bəli, çox yaxşıyam. Ərindən nəfəs al. Başda. Çox sağ ol. Mən hər nəfəs aldıqca bir il cavanlaşıram. Çox sağ ol. Sən gedə bilərsən, mən öz istirahətimi eləyim. Sağ ol. Çox sağ ol. Mən çox xoşbəxtəm. Ürəyim istəyən adamlar heç kim yox. Sakitçilik. Bax, hiss et. Bax, gizli gəlir. Özündə danışır. Özündə söhbət edir. Danışır. Sakit. Nə də? Nə istəyirsiniz? Bəsdirin də. Bax, sizin əlinizdən 200 metr yerin dibinə girmişəm ki, bəlkə burada gəlib mənə tapmadın. Əsəbləşmə, şişir. Bir ağzı, rahatçılıq olan kimi, hə, hə, hə. Nə da? Aqsaqqal, yeçək kişisən, hə. Girmisən 1200 metr yerin altına. Elə şöşü ilə şəmiyyə denən, 2 metr belə yer qaldıq, bastıraq da sən. Bir dəfə oxum qutarım. Bir dəfə öz eləmişdin, yadında da bastırmışdın. O arzunuz ürəyinizdə qalacaq. Aqsaqqal, bax, gəlib burada malcalla. Bax, bu duzdan nəfəs alıram, sonra burdan gedəcəm masallıya isti suya, orada şey alacam, nədir o, malca alacam, gedəcəm naftalara, palçıq varnasına, olacam 25 yaşında qanı qaynayan krasavçik oğlan. Yəcək kişi sənə, Aqsaqqal, sənin yaşına yarasmaz, ay kişi, o öndə eşitmişik ki, getmisən baseynin qırağında, o Züleyka Aqçurna demisən ki, gəl selfinans çəkdirək, öz gözündə oğlanlara baxır, biz də şapalaqla vurub bir yabrı olmaq. Gəlib satıraq yamışsın. Yaraşır sənə. Yaxşı eləmişəm, mən o nədir, ondan çəkdirməyəcəm, kim çəkdirəcək bəs? Elə mənim əsr o yaşımdır. Özdə o Aqçurna gəldi, sonra məndən üzr istədi, nömrəsin zadında verdi mənə ki, pazvoniş. Yaxşı da sən də, köşünü keçib sənə basır bağlamasa qal. Bəli. İstəyirsən tam polnu, full paket müalicə alasan burada, qəşəng belə dumbul kimi olan olacaq. Bizdən heç nə qalır. Yox, məsləhət burada, sənə bir cavan məsləhəti, sənə bir oğlun yaşındayıq biz. Bəli, buyur. Sənə bir dənə qaşıq verəcəyik, qaşıq. Sən indi duzsuz adam olduğun üçün, arada buradan qaşıqla ye, qaşıqla. Ha, bir don, şəni bir don. Siz gəlməmiş, gül kimi rastrayınım var idi. Özümü xoşbəxt hiss eləyirdim. Haradan gəldiniz? Bilə-bilə, haradan gəlib tapırsınız məni? Biz tapdırıq, sən sırtıq kimi çıxırsan qabağımıza. Sən yaşından hamısı gəldik, o dünyadadır. Sən orada o şey, yazılıq ne pirişor, ne pirişor. Sizin burada nə işiniz var? Aqsaqqal, sən burada nə qayırırsan? Nə edirsən? İstirahat Allah, malicə olun. Ay, sağ ol. Biz də gəlmişik bura istirahat eləməyə, malicə eləməyə. Sən burada otur, öz istirahatini elə, biz də şöşü ilə gedirik, öz orada malicəmizi alın. Bu bizə imkan verəcək. Qələt edir, bu kim ilə bizim? Başım şişti, başım şişti, sakin! Sizin bu dəqiqə eşşək kimi işləyən yaşınızdır. Sizin malicə yaşınızdır, istirahat yaşınızdır. Taylarınız binalar tikir, çörək zavodu işlədir, badamlı zavodu işlədir. Nə bilim, betonu meşalka alır, arendaya verir. Gəl, istirahat. Nə istirahat? Mən sənin yaşında bütün SSR-yə atmışdım. Mən axtarırdı. Get aqsaqqal deyirdilər mənə. Nələmsiz bana, hə? Nələmsiz bana? Eşdirsən, Ayşəmin. Bundan biz heç vaxtı yaxşı bir şey işmədik. Ancaq bəd-bəd danışır. Elə cavan vaxtı gəlib remont elətdirirsən də? Sən nə danışırsan, köşü gedin bizim istirahatimizi. Nə boş-boş danışırsan? Dur, dur. Çıxın gedin, xayiş eləm. Burada olmayın. Buradan çıxın gedin, sizdən şikayət eləyəcəm. Kanistini götürüb, siz yatanda üstünüzə töküb yandıracaq. Dur, hələn. Bu nə də, bu nə də? Gedin, istirahatimizi eləyin, köşü. Eləməyin, çıxın gedin, çıxın gedin. Xayiş eləm, çıx. Aqsaqqal, arada. Bu duzdan, üstünə tək biraz duzda ol. Qırmızı kostümlərini da çıxar. Vasif məhərrəmli kimi ciz-ciz şeylər geyinir. Duzuzları da töçür. Yox, duz malicəlidir, duz üstümü. Gəl, gəl, gəl. Haradan ciz-ciz adamlar hər yerdə var da, hər yerdə. Mənim əslində bütün bu işlər, hər şey xoşuma gəlir. Deyəl ki, biz bu işlərimizi qurandan sonra
Ne kadar bizim qara qura işlerimiz var, onların üstünde büyük bir xət çekmeliyik. O maşinlikdir, ona bunu atmaqdır, ona bunu incitməkdir. Bu işlerden uca kurtarmalıyıq. Bak, Şami, mən səndən razı. Bircə dənə bu axırıncı partiyanı uşaqlara bilet zadarmışam. Aha. O Kolumbiyada yetiştirdiğim göğətləri Dubaya vursunlar. Hə, o qara qura işler demişkin, yaxşı adına düşür. Biz o keçən dəfə şey açmışdıq. Nə? Qadın salonu adı ilə Əhmədli də bir yerimiz var idi. Kafiyo bir salon. Hə, o futbol stafkaları eləyirdi o şeydə. Hə, onun da üstündən bir böyük xət çəkirik. Ay gədə! Təman yedim sən Naxçıvana. Ay, sən hardan çıxdın, hə? Təman deyil, belə də yoxdur, təlakət, belə də yoxdur, hə, belə də yoxdur. Hara gedirik oradan çıxırsan, hara gedirik oradan çıxırsan. Nə edirsən, bax, sən Naxçıvanda nə edirsən? Bu poliyə bunu başlat, mən Naxçıvanlıyam da, bə. Hə, nə edirsən? Ay kişi, sən bir gün Füzulidən, sən bir gün, nə bilim, Lənkarandasan, bir gün Astarandasan, bir gün, qərarlaşdı, qərarlaşdı. Ay kişi, mən Naxçıvandanım, mənə dəqiqləşdirdim, mənə dəqiqləşdirdim. Mən elə bir ki, Füzulidə anadan olmuşam, Füzulidə anadan olmuşam. Hə, sonra Şirvanda doğulmuşam, Şirvanda doğulmuşam. Bu, Şəmkirdə dünyaya gəlmişam, Naxçıvanda da dünyaya göz atmışam. Mənə deyirəm Naxçıvanlıyam, mən bir yerim qalab edirəm. Doğulduğu yer hara? Keçən də şəxsiyyət vəsiqəsi alanda mənə dedilər ki, sən haralsan, haralsan. Mən də dəqiq bilmirdim, axı, mən də dəqiq bilmirdim, hə. Ona görə deyim ki, mən dəqiq bilmirəm, dəqiqləşdirib sizə deyərəm. Onların da vaxtı yoxdur, elə bir şəxsiyyət vəsiqəmdə sual qoyublar, mənə sual qoyublar. Hə, giz-giz danışma, fəlakət, giz-giz danışma, yaxşı. Mən Naxçıvanlıyam, hə, bildik, ay. Zarafat bir qırağa, sən nə edirsən burada, nə işlə məşğulsan? Bə, mən burada şeydə işləyirəm, mənim burada qoyun quzum var, qoyun quzum var. Nə işləyirsən? Qoyun quzu da, qoyun quzu işinə baxıram, qoyun quzu. Hə, çobansan? Hə, dənə çobanam. Qoyun sənsən, qoyunu sən otarırdın, yoxsa qoyunları sən otarırdın? Onu dəqiqləşdirəmədim, meşsən, biz orada elə bir danışırıq, söhbət sadə edirik, bir-birimizi başa düşürük. Yaxşı, fəlakət, de görüm o işlədiyin yer, bir bazburutlu yer deyil mi? Bir qoyunu, quzusu, inəyi. Nə yerdir? Yəni qəşək samballı yerdir. O bayaq söz dedin, o nə idi? Bazburutlu. Həmən o söz deyən mənə. Yəni samballı yerdir. Hə, samballı yerdir. Orada bir sən nə qədər, bir 1500-ə yaxın qoyun var, bir 2000-ə yaxın inək var, 3 dənə nə bilim, xalat bir də mənəm, başqa heç kim yoxdur. Bax, nə danışırsan? Bəlkə danışaq gedək oyundu. Müdürün adam var orada. Normal adamlar var da orada işləyirlər. Normal adamlar var, Danış gəlmişkən elə qaqıra belə o şeydə. Bəlkə gedək bir baxaq görək nələr var. Apar bizi gedək yola. Tanıyırsan yolu? Gedək yox, mən tanımıram. Siz tanıyırsınız. Sənin işlədiyin yerdir, tut. Yox, sən nə tərdi? Başa salanda indi siz qohumlarsınız da. Bu həmişə gətirirəm qoyunları otladıram, eləyirəm. Sonra sağ olsun qoyunlar düşür qabağa, yol göstərdi amma indi azmışam axı mən qoyunlar yoxdur. Ona görə yol tanımıram. Bu tut qoy. Gəl, gəl, gəl. Sen de koyun sana. Gel, maşından yolu tutup kapatayım. Biz danışır yine. Şaşırdı şaşı, Şamidi Şami. Fəlakət fəlakət edir, sizə hər kəs diqqət edir, kim baxırsa ləzzət edir. Şöşüdü şöşü, şəmidi şəmi. Şöşüdü şöşü, şəmidi şəmi. Baxan adama ləzzət edir, şaşıdı şöşü. Şöşüdü şöşü, şəmidi şəmi. Maşallah. Gəl, gəl eşsə, gəl tanış olun. Bax bunlar eşsə qulaq as. Bax bunlar inəklərdir. İnəklər tanış olun. Bax bu Şəmidir. Bu qırmızı gələndə şöşüdür. Bax bu şöşüdür. Bu şöşüdür. Tanış olun, tanış olun. Mən elə verirəm ki, şöşü bu yalandan bizim başımızı aladı faraz aparacaq. Bu əməlli başlı biznes sat qurub. Mən sənə deyirəm, mən neçə ildir bu işlə məşğulam. Hadi desən belə. Hay qala gəl. Bu nə tər oldu? Sən girdin bu biznesə. Sən hara? Bura hara? Sən. O gün ona yeməyin az vermişdi. O məndən yığıb da, o məndən yığıb başa düşsən. O məndən səhətən məzələndir. Eşsən, qulaq atma.
Bu inəklər, bu inəklər. Şöşür, səni tərifləmək kimi olmasın, tərifləmək kimi olmasın da. Səndən yaxşı yaşayırlar. Denən niyə? Denən niyə? Elə görürəm, topmuş, mopmuş. Hə, bu inəklərə, bu inəklərə. Deməli, burada hər bir şərait yaratmışıq. Qardaş, Wi-Fi var, interneti var. Facebooka girirlər, Facebooka girirlər. İnəklər? Hə. Sonra o günü inək gəlib mənə deyir ki, mən kimin inəyində nə isəyəm, bizə şey açmırsan, Instagramda şey açmırsan. Instagramda. Sən öl, hərəsinə bir dənə Instagram açdım. Instagram var. Bütün günü girib bir-birinə like edir, ona like edir, ona like edir. Məqsəd doldu ki, eşsən, məqsədləri doldu ki, görək ən çox kim like toplasa, demişəm bunlara, anlatmışam bunlara ki, anlatmışam ki, ən çox like hansınız toplasa, sizə buzoy deyəcəyik də, elə bir Fran şefi siz olasınız. Erman şefi olacaq. Sonra babu, ağ inəklərlə qara inəklər həftənin axırında burada stadionumuz var, futbol zad oynayırlar, hə, futbol zad oynayırlar, kapıda da özüm dururam. Eşdəcə, kapıda da özüm dururam, kapıda özüm dururam. Kim inəklərdir? Bunların yağı, südü, deyirəm elə gəlmişkən bu bizneslərə girişmişkən. Bunun yağından vururuq Piramon New Zealand'ya. New Zealand'ya aradı, hə? Orada yağ bilirsən nə gedir? Hamı nəsə o yağla bağlı oradan danışır. Nə danışırsan? Bırak üst tür New Zealand'ya, orada özdə yağ, yağ kimi gedir. Bax, sən özün özünü... Çatdıra bilməyəcəyik. Bu boyda işin altına giririk, çatdıra bilməyəcəyik. Temmolli bizim əlimizdə pul var, nə qayırsan, nə inirsən sən bu girdiğin bizneslərə gedir? Qara misalı var, pul gətirək. Qabağına çıxdı götür. Eşdisən, bayaq yadından çıxdı. Bu, inəklər yoxdur bu inəklər. Bu inəklərin fərqliliyi çoxdur, bu inəklərin fərqliliyi çoxdur. Bu, adamlardan da yaxşıdır, soruş niyə, soruş niyə. Bu inəklər, sağ dünyaya gətirirlər, onu böyüdürlər, başa çatdı. Day, adamlar kimi götürüb çölə zan atmırlar, küçüyə zan atmırlar. Böyüdürlər. Keçən dəfə, burada bir inək var, burada bir inək var. Çox qozadlarına, yaşlıdır, bir 90-100 yaşı olanlarına, 90-100 yaşı. Uzanıb orada yatırdı, mən elə çubuqla gəldim, belə vurdum. Gəl, dur, ged oyana. Mənə deyir ki, gəl otur qabağında, sənlə söhbət eləyəcək. Utanmırsan, deyir, sənin dədənlə yaşlıdan, mən səni deyir, dədəyə görmüşəm, nənəyə görmüşəm. Açan bıçağın içində deyir, mənə çubuq vursan. İnanırsan, səhərə kimi ağlamışam, üzr istədim, elədim. Orada bir dənəsi var, paçan inək var, onu göndərdim, üzr istətdirdim, elədim. Yaxşı, dur, biz danışma burada. Buranın inəkləri, başqa cür inəklərdir. Maaş nə qədər alırsan, maaş, pul alırsan mı hiç inəklərlə bir yerdə. İnanırsan, adam var ki, burada inəklə mafəq qoymur. İnanırsan. Belədir. Eşdirsən, bunun başı qarışdırsən. O müdürlər ilə danış, gedir. Müdürlə danış, kontrakt zəd. Müdür əldədir, müdür əldədir. Müdür mənəm, nənə müdür mənəm. Onu demir, ye böyük, səndən böyük kimdir. Buradan müdür, gəl. Buradan elə sağa get görəsən. Hədi, gəl. Əməli başda zavoduymuş, hə? Dəhdə oğlanlar, çevir olub, ay qardaş, sörəyə qazanırlar, bir sən milyonlar, hə? Bir dənə sörəyə ilə bax. İbirə ilə bax, bunu ki! On bildiyə, sənin burada marağın nədə axı? Marağın ortalığa. Əla, mənim marağım başqa deyə ortalığa nəyə götürmüşəm ki, mən sörəyə verən insanam, ay şoşu. Sörəyə ver, buna bax, göncə baxı. Ay, sörəyə diz üstündə olan. Göncə baxın mənə, hə? Sən haçandan sörəyə verən olmuşsan, hə? Maşanik. Sənin burada çörəyin olmasa, xeyrin olmasa. Sən bizi bura gətirib belə şirin dilimə basmazsan, ne şirin? Bu gəlmiş 100 danışaq da, nə danışaq? Bu belə 30 qəpik. 30. Necə? 30 qəpik. 30 qəpik elə mağazində olsun. Qulaq olsun, sizlərə başladı da. Sizə bir 25-dən danışaraq. 25 qəpik. 25, amma paylaşın, dünya, oyan, buyan, bütün dünya. Səni? Nə qədər ölkə var çörəyə ehtiyac olanda? Bəlkə deyirəm, o Qazaxstanda bizim tanışlarımız vardı, bəlkə Qazaxstana bıraq? Şey! Qırğınbay. Qırğınbay! Bir zəng elə soruş gör nə var. Özü bu dəqiqə orada Qazaxstanda qıtlıqdır, deyir, un zat tapılmır. Bir zəng elə bir danış da. Şoşu, deyirəm ki, sən çevir olacaqsan, Pıl var? Bu öz, bəli ki, dağında olsun. Çörək alabı, çörək alabı, çörək alabı. O, Qırğınbay, zor qorxuncum. Qoz gördük səni, qardaş. Şoşu, salam qay. Şoşu, salam qoruş qarbarın. Şirin. Qırğınbay,
Düşerek çörek merezini bereket vurur. Ha? Ne çek çek. Bir... Ana diye? Jüber karı da bu. 40 kapı, 40 kapı. Ha? Jörgar mıdan, jörgar mıdan? Jörgar mıdan karası la falan. Sarak. Dedi. Problem yoktu. Derhamaya salam gönder, her şey yakışırdı. Bu dakika burada deri kıttıktı. Gelsez monopoliye sizdikti. Söyleme, 10 tır bırak, günah 10 tır. Bir ara insana bu hayatta ne gelir? Ne gelir? Yakışılık pissin. Gelir. Söyleyin ver ki yakışılık alsın. Getir, getir. Sen o müdürü getir, biz söhbetimizi eyleyelim. Aslan değil. Gel bir daha kurtul şey bunlara. Atalar sözü var, çöre kazanmak lazım. Şöşü, bana öyle gelir ki bunun burada nesi xeyri var. Bu öyle bir adamdı ki, tanıyorum da bu uşaqlarda. Bunun xeyri olmazsa bu ortalığa düşmez. Ay şöşü. Müdürle özümüz kollayandan sonra bu kim deyip? Gel. Aftan değil özü iş. Ha? Riski, oran bir an fesat, fesat etti. Hayırlı olsun, hayırlı olsun. Bağışla, bağışla, özür istedim. Ay bağışla, bağışla. Hayırlı olsun, uğurlu olsun. Töreğimizi de kestik. Hayırlı olsun, uğurlu olsun. Bir tadın onunla. Gel, gel, Soçu gel. Gel, gel. Bizim işlerimiz var, he. Bizim işlerimiz var. Sağ olun, hayırlı olsun, uğurlu olsun. Sağ olun. Uğurlu olsun, bereketli olsun. Dur. Başım, ben Şamil ile Şuşu ile danıştım. Belə indi 25 dövdür. Gel 15'dan beri, sen de kazan da. Niye lırt, bana niye lırt? Ha niye, sen eləmir. Söyleyi kazanırdı, atam da aftan değil. Mən sana çok eləmişim, ha. Məni patikadet eləmə. Gel buram. Bəli, gel. Buranın yoktur da, ben ne deyim, yandırmaz mı? Ha? Söyle getir. Aftan değil, bak ha, birden ağzından sözler çıkar ha. Sopayı istiyorum. Ay Şami. Ne? Ne tabi, dincelebilirsen. Dincelebilirsen. Benim de o, ay kişi. Bu ne de, bu ne sokuydu? Eştirsen, he. Bu kontrak bağladığımız insanlar hamsi gelir. Bu. Yığılıflar, tökülüflar, hamsi atelik alalım. Ben alacağım sana. Beh. Şöşü, onların hamsini yığırsan bir yere. Deyirsen ki, biraz bana böyle sambalı təqdim edirsen de. Bitti. Ay sağ ol, böyle akranalarla, zadla, beş mekan, biraz sambalı olsun. Bütün her bir şeyde o hakkı hesabı. Ondan sonra pulu, zadı, her bir şeyi özüm halledeceğim. Onu unutup tek tek gelir. Her oğlun işi diyor ki, buradan Almanya'ya maşın vursun, Gürcistan'a ne bileyim gazirovunu su vursun, sonra Yeni Zelandiya'ya yağ vursun, et vursun. Bunu biz elədik. Can. Deyirəm ki, bəli, bizim bu işimiz uğurlu olacak, yaxşı olacak, geçen olacak. O şeyleyenler, ne de o, kol çekenler, hamısı buradadır da. Hamısı konferans zalında demişim otursunlar. Ay sağ ol, biraz gözləsinler, biraz gec gidək ki, samballı alınsınlar. Yani Şəhəm müəllimi gözləsinler. Eşdirsən, bu şey Antalya üçün burnumuzu göynüyor. Onlarla otururuz, o haqq hesabı, aha, kartdır, ne de o. Kart şiddetlənir, bu otaqdadır. Deyəm, fəlakətə qoy zəngini. Zəngilə fəlakətə denən ki, o kartla getirsin. Kartı getirsin, bunların pulunu verək. Aha. Rahat gedek dincelik. Ay hey şöşü, alındıracaq, bu ne de alındıracaq. Alınmayıp ne kalacak he. Görək de, görək ne olur. Alo. Felaket. Eştirsene, cüzgünün kabağında böyle dört bucak kart var. Üstünde de visa yazılıb. Visa. Visa. cüzgünün kabağında. Tuvalette yok he. Ay sabır. Oradan götür, düş aşağı basayına. Hufzadan su zat olan yere. Tamam götür düş. Şöşü. Sen ne ter adamsan? Felaket adam kart da bir et ediyor. Yok iyi. Koydum cüzgün kabağına. Saçımı da yanında. He. Dedim ki üstümde götürmeyeyim. Dana içi dolu değil pulla. Oyunda bankomata gitmişim. Aha. Kartın içine pul koymak istedim. O dört bucak demir şey neydi? Bankomat. Bankomat. Pulu kaytar üstüne ki kart dolu değil al lazım. Ne alacaksın sana? pulumuz başımızdan aşıklar. Hadi yaşta ne işte veriyelim. Eştirse. Geldin. Getir görüm. Eştirse Şamil. Bu seherden pozanmıyorum. Bahçeye zengilemeliyim. Bunu yükle dana telefonuma Oy. Götür bizden zengile de. Yükle dana yükle var da mende kontrol var. Vay Şami vay. Ben bize kartım değil bu. Sonra söhbet edersin tarafı kontrol yükle. O ben telefonuma yükle. Beynimi karar veriyim. Tupoy geden ne yükle. Vay, bu kartı ne güne koyup sen.
Ayşe mi? E-mail de 98 üçlə lan üçlə. Buna bak ha, gör kartı sıf ne gidiyor. Ne üçün bu? Tupoyga'da bankamatın kartıdır bu. Üçlə lan üçlü kontürtlü lan üçlə. Ay gör lan sen ne yarımsın lan. Dur be lan yarımsın lan sen lan. Ayşe mi dur tez lan kaçtı. Dur tez gelin lan. Beli olur lan beli olur. Burnumuzdan gelir hemşe istirahatimiz. Gel hoş hoş gel. Bas. Ha, biri. Biri bas dedi, şöyle. Bağıldık bir yavru. Ha, o kart kimin adına daha? O kart sen bana deyirsen ki, gah benim kartım. Gah deyirsen sen adına almışam. Gah deyirsen böyle, kime yapmışsa sağlar. Bizim olayda pırımız olur mu? Şam tez ol. O kart kimin adına da? O kart bilmirsen ben Dubai'de İbn El Şeyh'e almıştım elini. O kart. Yerinde kime atmasan sen o kartı tutmadan yapmayacaksın. Felak etti lan, saldı bizi zibine. Gazı bağır. Tez. Size göre baksın herkes güle güle. Neçiyi verersin? Satılmır o! Yaaa! Kalk! Biraz da yukarıdayım, kalk!